arkadaşlar. Bugünkü videomu size yeniden Venice kanalından çekirəm. Venice kanalı bir demisyonu Los Angeles'daki Venice kanalından çekirəm. Bura İtalya'daki Venice kanalı kimi ona oxşar olsa da bir iki dəqiqə əvvəl İtalyanları görürüm burada. Soruşdum dedi İtalyadanı qeyd edirəm. Bəs oradakı qoyub bura niyə gəlmişsiniz? Deyə elə görməyə gəlmişik. Ona görə də gəl. Yani burada baktık. Bugün size mikrofonla götürmemişim. Ama bugün size Amerika'ya gelende mobil nömrələrin, yani mobil telefon ve nömrələrin necə alabilirsiniz, o barədə video çekmek istedim. Hal-hazırda da bildiğimiz gibi Venice kanalındayım. Ve Amerika'da ümumiyyətlə pulsuz seçim yoxdur. Bundan əvvəlki videolarımda da demiştim. Və indi də deyirəm, pulsuz heç nə yoxdur, amma Amerikada zənglər bir-birinə, yəni məsələn mobil telefonla zəng eləmək pulsuzdur. Pulsuz heç nə yoxdur, amma pulsuzdur. Necə pulsuzdur, bunu da izah edəcəm. Pulsuzdur, çünki ümumiyyətlə Amerikada vızvatmaq anlayışı yoxdur, yəni o psixologiya yoxdur. İlk öncə sizə deyim ki, pulsuzdur desək düzgün olmayacaq, amma belə pulsuzdur kimi çıxır. Sadəcə pulu əvvəlcədən alırlar, belə desək düzgün çıxacaq. Çünki Amerikada mobil operatorlarla ödənişi aylığı, yəni telefon nömrəni aldığınızda əvvəlcədən ödənişi alırlar və pulu bərbaşdan alırlar, sonra istifadə edirsən. Deməli, ümumiyyətlə Azərbaycan, mənə sual verirlər ki, Azərbaycandakı telefon orada işləyirmi? Bəli, işləyir. Azərbaycandakı sizin telefonunuz, əgər unlock telefondursa, yəni unlock fondursa, unlock necə? Yəni ancaq ADSL işlətmirsinizsə, yəni telefonu ADSL boxerinə digər operatorlardan almamısınızsa, yəni ki bütün kariyer, yəni bütün mobil operatorlarda işlədə bilirsinizsə, sizin telefonunuz unlockdur və həmin telefonu Amerikaya gələndə istənilən mobil operatorun nömrəsini salıb işlədə bilərsiniz. Bəs bunu necə bilərsiniz unlock olmasını? Yenə deyirəm, yəni siz əgər öz telefonunuzu iki müxtəlif mobil operatorun nömrəsini salıb zəng eləyib zəng qəbul edə bilirsinizsə, sizin telefonunuz unlockdur və Amerikada istənilən mobil operatorun nömrəsini alıb işlədə bilərsiniz. Gəldiniz Amerikaya. Amerikada telefonların 90%-i, yəni istifadə olunan telefonların 90%-i lockdur, yəni unlock deyil. Yəni ancaq siz öz mobil operatorlarınızdan istifadə edə bilirsiniz. Bu 90%-nə aiddir, hamısına yox. Və izah edəcəm bunu necə unlock eləmək olur, deyinəmək lazımdır. İlk öncə sizə mobil operatorlar və bunların qiymətlərindən danışım ki, hansı ki Amerikaya gələndə ilk mühüm şeylərdən, yəni bank arayışı alanda kimi, yəni sizə vacib olan bir məqamlardan biridir. Video çəkir, çəkmir. Amerikaya gələndə sizə mobil nömrə lazım, telefon lazım olacaq. Ümumiyyətlə, texnologiya o qədər inkişaf eləyib ki, hal-hazırda yəni telefon, mobil telefon olmadan özünüzü, yəni necə deyim, yəni özünüzü tam hiss eləmirsiniz. Və mobil nömrə almaq üçün ilk öncə araşdırın, sizin bölgənizdə hansı mobil operator daha yaxşı servis xidmət göstərir. Çünki siz yaşadığınız bölgəyə görə Amerikada dəyişə bilir. Məsələn, mən T-Mobile istifadə edirdim Boston'da olanda. Los Angeles'a gəldim. İndi Los Angeles'da T-Mobile çox zəif işləyir. Yəni, çox zəif işləmir, amma oradakı xidmət kimi deyil. Yəni, 4LTE var da, yəni 4G var, amma həmin keyfiyyət vermir də. Elə yer var ki, hər yerdə işləmir. Elə yer var, set olur. Amma yaxşıdır. İlk öncə bunu araşdırın, sizin bölgənizə uyğun olsun. Sonra sizin dostunuzun, tanışınızın family planı və ya business planı, məndə business planıdır hal-hazırda. Aradasa 12-13 nəfər var, Amerikanlı, Azərbaycanlı qarışıq nömrələrimdən istifadə edir, yəni mənim hesabımdan istifadə edir, onu da nəyə görə istifadə olunur, mən deyəcəm. Və family plan var ya yox, onu öyrənin. Çünki family plan çox mühüm şeydir. Əgər family plan varsa, siz demək olar ki, yarı və yarı qiymətə alırsınız paketləri. Bunu araşdırın. Əgər dostunuzun, tanışınızın varsa planı, siz ondan istifadə edə bilərsiniz. Əgər yoxdursa, siz özünüz də yarada bilərsiniz. Ya da ki, tək yalnız bir nömrə alıb istifadə edə bilərsiniz. Nömrə almaq üçün adi bir pasport və ya green card və ya sürücülük vəsiqəsi. Və heç o da olmasa, bəzi yerlərdə nömrə verirlər.
ala bilərsiniz. Gedirsiniz, yaxınlaşırsınız. Yəni hər hansı bir müştəri xidmətlərinə, müştəri xidmətləri deyəndə satış servislərinə, yəni satış xidməti göstərən yerlərə, retail storelara. Yəni T-Mobile, Verizon, Sprint, Metro PCS, Lyca Mobile, abim Go Mobile, Go Sport-dur, nə belə bir şey, mobil operatoru var. Onlardan nömrə ala bilərsiniz. Bu da yəni dediyim ki, pasportu verirsiniz, sizə deyəcək ki, yəni ödənişi bu qədərdir. Məsələn, aylığı 30 dollar ola bilər, 35 dollar ola bilər, 20 dollar ola bilər, 19 dollar ola bilər, 40 dollar, 60 dollar ola bilər. Bu sizin aldığınız mobil operatordan, yəni seçdiyiniz mobil operatordan və sizin seçdiyiniz plandan asılıdır. Mobil operatorlarının ən bahası Verizon-dır, AT&T-dir, sonra Sprint-dir, sonra T-Mobile-dir. Amma ən yaxşı xidmət göstərən T-Mobile-dir. Çünki çox üstünlükləri var. Geri qalanlar o qədər yüksək keyfiyyətli deyil. Yəni, belə deyim ki, şey deyil. Ürək xidmətləri zədə yaxşıdır, servisi yaxşıdır, amma functional deyil də, yəni, belə deyək. Məsələn, T-Mobile pulsuz Xfinity, Netflix verir. Netflix-də hansı ki, Amerikada kanallara, yəni istədiyiniz kinolara Netflix-də baxa bilirsiniz. Pulsuz Netflix verir, amma başqaları onu təklif eləmir. Və seçdiniz məsələn, Verizon seçdiniz. Aylığı da gəl. Bir də limitli, limitsiz var. Limitsiz ümumiyyətlə internet paketi 50 GB internet verir aylıq. Və 50 GB-dan sonra sürətiniz düşür. Təbii ki, siz bunun maksimum istifadə edərsəniz 30 GB-ni istifadə edərsiniz. 50 GB sizə yəni çox yəni kifayət eləyəcək. Və limitsiz internet seçsəz, məsələn, unlimited 50 GB seçsəz, sizə yəni tamamilə bəsdir. Amma yəni, bu da bəzi mobil operatorlarda, məsələn, T-Mobile-da 60 dollardır, Verizon-da 80 dollardır, AT&T-də 70 dollar qiymət var. Digərlərində ucuzdur biraz. Amma yaxşıları bunlardır, yaxşılarını deyirəm, yəni əsaslarını. Və siz nömrəni seçdiniz, nömrəni aldınız, ilk planınızı seçdiniz. Və burada Amerikada nömrə seçmək olmur. Baxmayaraq ki, mən seçmişəm, amma olmur. Həqiqətən olmur. Yəni, digit də var da, hansı ki, o Azərbaycanda deyirlər ki, yəni, zərkalı nömrə. O söhbət burada yoxdur. Yəni, indi məni tanıyanlar bilir, onlara izah eləmişəm. Burada yəni, o digitləri, yəni, rəqəmlərini seçmək mümkün deyil. Özlərinə sistem nə seçdi, verirlər. Yəni, əgər limitsiz götürsəniz 30 dollar məsələn T-Mobile-da var. O 2 GB verir. Bu çox sərfəsiz bir şeydir. Çox sərf eləmir. Amma limitli 2 GB, yəni 30 dollardır. Amma sərf eləmir dediyim kimi 35 dollara 4 GB var. Bu da sərf eləmir. Amma limitsiz olanda təbii ki sərf eləyir. Dediyim kimi zənglər onsuz da pulsuzdur. Yəni belə ən ucuzunu da götürsəz, ən bahasını da götürsəz pulsuzdur. Amma burada zəngdən elə çox istifadə olunmur. Kimə zəng edəcəksiniz? Amerikada yəni uzağı bir 10 dənə tanışınız olacaq. Yəni bunlara da elə bir çox zəng eləməyəcəksiniz. Sizə internet lazımdır. İnternet üçün də çox ciddi nəzərə alın ki, yəni sizə limitsiz internet lazım olacaq. Bunu nəzərə alın. Əgər siz ailəli gəlmişsinizsə və ya dostunuzla gəlmişsinizsə, çalışın ikiniz eyni hesaba nömrə alın. Bu zaman sizin qiymətiniz istər-istəməz düşəcək. Yəni, iki nömrəyə heç olmasa 20 dollar fərq edəcək. 3-4 nəfərsinizsə çox düşəcək aşağı. Yəni, bu çox sərfəli bir şeydir, çox yaxşı bir şeydir. Çünki qiymətlər, yəni adam sayı çoxaldıqca, bir hesabda adam sayı çoxaldıqca, nömrə sayı çoxaldıqca, o zaman aylığın qiyməti çox təsir edir. Yarı-yarıya belə düşə bilir. Bunu nəzərə alın ki, nömrə alanda 2 və ya 3 nəfər, 4 nəfər birlikdə alsanız daha yaxşıdır. Yəni birlikdə almasanız da sonradan əlavə eləsəz lap yaxşı olar. Yəni fərqi yoxdur. Sizin aylığınıza təsir eləyəcək. Bir dənə də bu videonu saxlayım. Çox təsir eləyəcək. Çünki burada yəni o family plan deyirlər də, həmin o family plan çox önəmli bir şeydir. Çox önəmli bir şeydir. Yəni bir nəfər, iki nəfər, bir nəfərdən çox adam olması, yəni sizin qiymətlərinizə çox təsir edir. Bu belə, yəni hansı mobil operatordan alırsınız, alın, nəzərinizdə saxlayın ki, yəni nə qədər çox adam nömrə hesab, bir nömrə hesabda, yəni bir accountdan deyirlərdir, bir accountda nömrə alsa o qədər yaxşıdır. Gəldik mobil operatorlara, sizdən nömrə alanda, yəni vəsiqədən başqa heç bir şey soruşmurlar, nömrəni seçə bilmirsiniz, amma telefonu aktivləşdirmək, bəzi mobil operatorlarda aktivləşdirmək lazım olur.
Sim kartı satırlar 20 dollara, bəzi mobil operatorlar 10 dollara satır, bəziləri 15 dollara sim kartı satırlar. Yəni təkcə sim kart, içində heç bir şey oldu, alıb cibinə qoyub apara bilərsən. Bunun qiyməti 20 dollar ortalama və bəziləri sim kartla satmaqla bərabər sim kartı aktivləşdirməyə pul alır. Məsələn, həmin nömrə, sim kartı nömrə əlavə eləmək üçün pul alır. Bu da 15 dollara qədər gəlib çıxır. Yəni sözümü canına deməkdir ki, odur ki, Amerikada pulsuz heç nə yoxdur. Ha, gəlib o hardasa 15 dollar da buna çıxır. 25-30 dollar, 35 dollar bu aktivləşdirməklə birlikdə. Bir balaca ağlısınızsa, başınız çıxandısa biraz aşağı eləmək olar, 25 dollar eləmək olar, amma ondan da aşağı alınmır. Çünki yəni bunun fisi var, yəni ödəmək lazımdır. Sim kartın qiyməti bu. Sonra telefonunuzu verirsiniz, həmin sim kartı telefonunuzu aktivləşdirir. Bu bir növ həmin o aktivləşdirmənin içindədir. Bu pulsuz kimi sayılır. Ondan sonra sizə lazım olan şey həmin telefonda işləməsidir. Yəni onlar yoxlayırlar sizin telefonunuzu işləyəcək ya işləməyəcək. Yəni işləməyəcəksə deyirlər, yəni bu telefonda işləmir. Çünki burada məsələn Azercell-in telefonu burada məsəl üçün də Baxseldə işləmir. Məsəl üçün deyirəm, burada T-Mobile-ın telefonu Verizon nömrələrini salanda yazır ki, no service. Yəni xidmət servis yoxdur. Yəni bunu nəzərinizə alın ki, yəni başqa mobil operatordan telefon alıb gəlib burada işlətməyin. Amerikada telefon alanda həmişə diqqət edin ki, unlock telefon olsun. Yəni orada yazırlar, unlock telefon olsun. Hansısa carrier-in telefonunu almayın. Çünki bu heç yəni zibilə pul vermiş kimi bir şey olacaq. Sonra həmin o telefon Azərbaycana getmək istəyirsiniz. Məsələn, lap gəl almışsınız unlock olmayan fon, telefon, yəni gəldiniz sizə kreditlə hansısa mobil operator, məsələn T-Mobile, Verizon sizə telefon verir. Həmin telefonu almışsınız, Azərbaycana getmək istəyirsiniz. Azərbaycana gedəndə bu telefon unlock sayılmayacaq. Yəni lock sayılacaq. Lock sayılacaq. Bu da bu zamanda yəni sizə lazımdır ki, həmin telefonu aktivləşdirmək. Bunu da mobil operatora zəng vurub xidmətinizi aktivləşdirə, yəni telefonunuzu bir aylıq temporary unlock deyirlər. Temporary unlock eləyib, pulsuz olaraq temporary unlock eləyib sizə yəni Azərbaycanda və başqa ölkədə telefonunuzu istifadə etmə imkanı yaradır. Bu da bir aylıqdır. Bir ay gedib məsələn Azərbaycanda burdakı hər hansı bir carrier-dən aldığınız telefonu istifadə edə bilərsiniz. O ki qaldı telefon alanda, telefon alanda nəzərinizdə saxlayın ki, nəqd pulunuz varsa hardan istəyirsiniz ala bilərsiniz. Məsələn görürəm ki, Apple-dan ya da ki, yəni digər telefon. Yəni burada Apple var zaten. Amerikada bir Samsung satırlar, o da yəni onlayn satırlar. Dükanı yoxdur Samsung-un. Bir də Apple-ın dükanı var. Dükanından alasınız Apple-dan. Amma kreditlə alırsınızsa məsələn görürəm ki, carrier-dən alasınız. Yəni hansı ki sizin mobil servisinizdən alasınız. Çünki onların faizsiz krediti var. Heç nə down payment istəyirlər, yəni ilkin ödəniş istəyirlər, faizsiz verirlər krediti. Amma sərf eləyir. Çünki nəsə problem olanda onlar arxasında dururlar belə deyək. Zəmanət verirlər, yəni Apple Care verirlər. Bunlar daha yaxşıdır. Belə bu qədər. Güman edirəm ki, Amerikaya gələndə yəni sığortanı danışmışdım, bankı danışmışdım. Bu da mobil operatordur, mobil telefondur. İnşallah maşın seriyasında maşını da danışacağam. Yəni bu barədə video çəkmişəm, amma ətraflı çəkməmişəm. Maşın seriyasında maşını da danışacağam. Güman edirəm ki, Amerikaya gələndə çətinlik çəkməyəcəksiniz. Çünki məsələn tanışınız yoxdursa, yəni bir tanıdığınız adam yoxdursa Amerikaya gələndə bu şeyləri bilmək çox çətindir. Bunları hardan eləyəcəm, necə eləyəcəm, bunları bilmək çox çətindir. Yenə qeyd edirəm, Amerikada mobil operatorlar əsas T-Mobile-dir, Verizon-dır, AT&T-dir, yəni AT şey S hərfinə oxşayan bir işarə, T T hərfi, Sprint-dir, Metro PCS-dir. Yəni harada bunu görsəz yaxınlaşıb nömrə ala bilərsiniz. Bunları da nəzərə alın. Bu qədər. Biraz da menüsü təkrar çəkim. Güman edirəm videomu bəyəndiniz. Bəyəndinizsə kanala abunə olub yeni videolardan xəbərdar olmağı unutmayın. Əgər videonu xoşladınızsa, həqiqətən bəyəndinizsə, bəyəndim tuşuna klikləyin ki, mən də bilim həqiqətən bəyənmişsiniz və yeni videolar çəkməyə biraz da həvəsli yaranışım. Çox sağ olun. Təşəkkür edirəm. Özünüzə yaxşı baxın. Möhkəm olun. İnşallah bir gün burada görüşərik.